Reala baxırsınız, xəbər verdiyimiz kimi Tahir Salahov, Azərbaycanın xalq rəssamı Tahir Salahovun demək olar ki, dəqiqələr sonra Fəxri Xiyabanda dəfn mərasimi baş tutacaq. Hazırda elə biz də birinci Fəxri Xiyabandayıq. Burada Tahir Salahovun dəfni qeyd elədim kimi baş tutacaq və çox az sayda, təbii ki, pandemi olduğuna görə burada onunla vida mərasiminə gələn şəxslər olacaq. Hazırda isə onunla son görüş, belə deyə, vida mərasimi içəri şəhərdədir. Ailəsi oradan yola düşəcək və burada elə Fəxri Xiyabanda onun üçün hazırlanmış, dəfn üçün hazırlanmış yerdə dəfn olunacaq və məlumat üçün onu da bildirim ki, Tahir Salahov Almaniyada vəfat etdi və nəşi oradan gətirildi ölkəyə. Nə demək olar Tahir Salahov haqqında? Azərbaycanın görkəmli rəssamı Tahir Salahov özündən sonra çox böyük bir məktəb qoydu, getdi və hər zaman müsahibələrində də qeyd elədiyi kimi onun özündən öncə olan Azərbaycanın dahi rəssamlarını özünə məktəb hesab edirdi. Burada çox az sayda olsa da təbii ki pandemiyaya görə ancaq Tahir Salahovla vida üçün gələnlər var. Natiq müəllim də onların arasındadır. Natiq müəllim, başınız sağ olsun və istəyərəm ki, qısa da olsa Tahir Salahov haqqında fikirlərinizi bölüşəsiniz. Xalqımızın başı sağ olsun, çünki həqiqətən böyük şəxsiyyəti itirmişik. Bilirsiniz, böyük şəxsiyyət və çox böyük sənətkar, dünya şöhrətli sənətkar, elə insanlar nə qədər yaşasın, 90 il, 100 il azdır. Bilirsiniz, onların itkisi ilə bizim hələ bir ürəyimizin bir parçası gedir. Mən Tahir müəllimi çoxdan tanıyırdım və sizə deyim, hətta gənc yaşlarımda mən Moskvada oxuyanda Ədəbiyyat İnstitutu da orada Rəssamlar İttifaqının katibi idi. Mən gedirdim, görüşürdüm, müsahibələr alırdım ondan və sonra Bakıda da dəfələrlə görüşmüşük, müxtəlif deməli, təqdim etmə mərasimlərdə. Tez-tez Rusiya səfirliyində görüşürdük və həmişə mənə deyirdi, mən sənin yeni kitabları oxuyuram. Siz təsəvvür edin, o boyda şəxsiyyət, mən onda gənc bir fəaliyyətimə təzə başlayan bir sənətkardım da, yazıcıydım, dramaturgdum. O deyirdi, mən doğrudan da oxuyurdu. Mən bir hekayımı rəssam haqqında yazılmış hekayəmi o mənə sonra söylədi, dedi, çox gözəl yazmışsan. Mən Tahir Salahovun itkisi bizim şəxsi itkimizdir. Hamımız bir belə bilirsiniz, onun getməyi ilə bir boşluq əmələ gəlir bizim ürəyimizdə. Allah rəhmət eləsin. Təşəkkür edirik, minnətdarıq və qeyd edim ki, birinci Fəxri Xiyabandayıq. Burada Tahir Salahovun dəfni baş tutacaq. Qeyd edim ki, əlavə məlumatları biz sizə verəcəyik. Hazırda isə efrimizdə həmən canlı yayımızın ardınca Mirşahinin vaxtı verilişinə baxa bilərsiniz. Hələlik.